Ekin Süleymanov, Nermin Quliyevanın atası Şərif Quliyevlə orta məktəbdə bir yerdə oxuyublar. Sonradan belə götürək ki, Şərif Quliyev ailə qurub, evlənib, arvad uşaq yəsi olub. Ekin Süleymanov isə ailə qurmayıb, yəni onun ailəsi olmayıbdı, uşağı olmayıbdı. Və bu səpkidə onun Şərif Quliyevə qarşı belə götürək ki, qısqanclıq hissləri başlayıb ki, o məndən daha çox belə götürək ki, öndədir. Yəni nə mənada? Ekin Süleymanov birincisi Şərif Quliyevin o qədər də qibdə ediləcək bir durumu yox idi. Şərif Quliyev görürsünüz kasıb adam idi. O qədər də belə götürək ki, hətta çox çətinliklə yaşayırdı. İlkin Süleymanov isə belə götürək ki, Moskva Dövlət Universitetinə daxil olmuşdu. İnstitut qurmuşdu, yaxşı yerlərdə də işləyib, pul qazanıb. Yəni sadəcə burada bir disbalans nədən ibarətdir? Deyirdi ki, onun arvad uşağı ailəsi var, mənimki yoxdur, güya ki də. Buna görə də bu gedib belə götürək Şərif Quliyevdən qisas almaq üçün onun qızını vurub öldürür. Yəni bu nə qədər ağlabatandır. Bunu eləmək olar, amma bunu eləyən adam özü normal adam deyil. Amma cinayət işi materiallarında ekspertiza rəyləri var, psixoloji və psixiatrik ekspertiza rəylərində. İkinci Süleymanov anlaqlı sayılır. Yəni öz hərəkətlərini deməli dərk edib ona rəhbərlik eləyə bilir. Sadəcə burada məsələ ondan ibarətdir ki, mən hesab edirəm ki, İlkin Süleymanovun belə götürək ki, bu motivə görə adam öldürməsi qənaətinə gələnlərin özlərinin belə götürəndə psixi durumunda belə götürək ki, problemlər var. Və onların özləri ekspertizadan keçirməlidir ki, görək həqiqətən də bunlar normal düşünə bilirlər. Bunlar hamısı bir nağıldır, yəni götürüb qurublar. Amma yenə deyirəm, bayaqları Adil bir məsələni dedi ki, liflərlə bağlı məsələdə, Nərminin yatması ehtimal olunan ədyalın üzərində Nərminin paltarlarının niyə lifti çıxmır? Nəyə görə Nərminin bir dənə də olsun saçı o ədyalın üzərində çıxmır? Çünki altısında qədər orada döyüldü o. İlkin belə deyib də. O ədyalı da gəlib götürürlər. O tük niyə çıxmadı oradan? Yəni şalvar da, jaketdə lif bıraxandı. Heç olmasa onların lifləri olaydı da o ədyalın üzərində. Birisi niyə olmamışdı? Ona görə olmamışdı ki, həmin paltarlar artıq ekspertizaya göndərilmişdi. O ədyal ayın 23-də belə götürək ki, ortaya çıxarılmışdı, yəni qablaşdırıb götürmüşdü. O əllərində olmamışdı digər paltarlar. Onları bir-birinə sürtə bilmədiklərinə görə orada lif yarana bilməmişdi. Bax, mahiyyət bundan ibarət. Amma bu günləri gətirib bir qan çıxardıblar ortaya. Zakir Qaralov o vaxtı baş prokuror olanda mənim çıxartmışdı ortaya ki, ikinci qrupa məxsus bir qan var. İkinci qrup belə götürəndə Azərbaycan Respublikasında 100 minlərlə adam var, milyonlarla adam var. Nə danışırsınız siz? Yəni mən anlamıram. İlkin Süleymanovu həbs eləməklə, belə görək ki, İlkin Süleymanovu azadlıqdan məhrum etməklə nə baş verəcək? Nə olacaq? İlkin Süleymanov devlətə qarşı çıxmayıb. İlkin Süleymanov terrorçu deyil. İlkin Süleymanov belə görək ki, qətil hadisəsi törədməyib. Burada sadəcə İlkin Süleymanovun tutulmasının başlıca səbəbi və əsası göstəriş verilmişdi ki, bu qətlin üstü açılmalıdır. Prokurorluq orqanları, belə götürək ki, polis orqanları işə düşdülər ki, güya ki, hörmətli cənab prezidentin göstərişlərini yerinə yetirirlər. Əksinə getdilər, daha bir bərbad vəziyyət yaratdılar. Cinayət törətməyən şəxsi tutdular. İndi də bu günləri onlar geri çəkilə bilmirlər. Deyirlər ki, artıq bu məsələ belə götürək ki, ortaya çıxsa ki, həqiqətən də bu adam bu cinayəti törətməyibdi. Səhərçi bunları çağırıb sorusal edəcəklər ki, bəs mənə niyə gəlib deyirdi ki, sən cinayətin üstünü açmışsan? Bunların təlaşı bundan ibarətdir. Bir normal, belə götürək, ağlı başında olan bir müstəntiq yox idi ki, bu işi götürsün ötəsinə işləsin və sonda da açılmayacaq. Amma bu günlərdə gəlir, hansı ki bu dalana dirənməyəcəklər də, bilinəcəkdir ki, bu qətlin üstü açılmadı da.